Medeni Afişanı Azerbaycan Respublikası'nın Medeniyet Nazirliği təqdim edir. Heydər Əliyev Sarayında 24 oktyabr, akşam saat 8'de Səxavət Məmmədovun xatirəsinə həsr olunmuş Muğam konserti baş tutacaq. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında 26 oktyabr saat 19.00'da Azərbaycan Dövlət Opera və Balet Teatrının Simfonik Orkestrinin çıxışı olacaq. Bədii rəhbər və baş dirijor Əyyub Quliyevdir. Beynəlxalq Muğam Mərkəzində 18-27 oktyabr tarixləri arasında Bakı Beynəlxalq Caz Festivalı çərçivəsində konsertləri dinləyə bilərsiniz. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında 24 oktyabr Hüseyn Cavidin Anım günündə, axşam saat 19'da Mehriban Ələkbərzadənin quruluşunda İblis və Fəlsəfi Dekonstruktiv Metadramı nümayiş olunacaq. Azərbaycan Dövlət Akademik Musiqili Teatrda 25 oktyabr, axşam saat 7'də Elçinin Baladadaşın Toy Hamamı əsəri əsasında tamaşaya baxa bilərsiniz. Azərbaycan Dövlət Pantomim Teatrında 27 oktyabr, axşam saat 18'də Səbinə Hacıyevanın Dejavü tamaşasına baxa bilərsiniz. Şuşa Dövlət Musiqili Dram Teatrında 25 oktyabr, axşam saat 19'da İlyas Əfəndiyevin Sən Həmişə Mənimləsən əsəri əsasında tamaşa nümayiş olunacaq. Azərbaycan Dövlət Kukla Teatrında 27 oktyabr saat 16'da Samuel Marşakın Pişiyin Evi tamaşasına rus dilində baxa bilərsiniz.